Talim neynəsin? Baxdım neynəsin? Məni qəm qoynuna çəkdi ayrılıq. Alışıb köksündə yanıb göynəsin. Dərd olub, qəlbimə çökdü ayrılıq. Nə qədər çəkim mən yarın həsrətin? Gedəndə demədi gəlmək müddətin. Bu acı qismətlə barışmaq çətin. Sındırıb qəlbimi büküdü ayrılıq. Elə bir gedibdir gedər gəlməzə. Qalıbdır gözlərim, hey, gəzə-gəzə. Mən eşqin dadını dadırdım təzə. Onu da gözümdən tökdü ayrılıq. Bu eşqin odunda yandım alışdım. Çatmadım müsala, xeyli çalışdım. Xəyallar içində dünya qurmuşdum. Əsti bir yel kimi söktü ayrılıq. Ayrılıq sözünü görən kim deyib? Bu sözdən aşiqlər çox güdəylənib. Məhəbbət bağını xəzan eyləyib. Yerində tikanlar əkdi ayrılıq. Ey rəhim, düşməsən başqa gümana. Onsuz məhəbbətin dönüb yalana. Tərk edib yurduna getsən hayana. Elə bil, çiynində yükdü ayrılıq.